24-cü fəsil. Rasulullah sallallahu aleyhi və səlləmin yeməyinin vəsfi barədə. Burada Peyğəmbər sallallahu aleyhi və səlləmin nə cür yemək yediyi nəzərdə tutulur. 137-ci hədis. Kəb ibn Malik radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm yeməyi yedikdən sonra barmaqlarını 3 kərə yalayardı. Əbu İsət Tirmizi demişdir. Muhammed ibn Bəşşardan qeyrisi bu hədisi rəvayət etmiş və 3 barmağını yalayardı demişdir. Bu hədisin mətni səhih isnadla rəvayət edilmiş hədislərə zidd olduğundan şaz, daha mötəbər rəvayətlərə müxalif hesab edilir. Muhammed Nasreddin Albani Muxtasar-ı Şəmail əsərində bu hədisin zəif olduğunu demişdir. Yəni, Peyğəmbər s.ə.v-in barmaqlarını 3 kərə yaladığı rəvayəti zəifdir. Bu isə Tirmizi demək istəyir ki, 3 barmağını yalayarmış, rəvayəti səhihdir. Bu hədis, yəni Əbu İsət Tirmizinin dediyi həmin hədis Müslimin səhihində və digər səhih hədislərdə öz təsliqini tapmışdır. Həmin hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləmin yemək ədəbi xüsusunda 2 gözəl xisləti varid olmuşdur. Birincisi, yeməyi 3 barmaqla, yəni baş, işarə və orta barmaqlarla yemək. Və qeyd etmək lazımdır ki, 3 barmaqla yemək narahat olduğu təqdirdə sağ əlin bütün barmaqları ilə yemək caizdir. Və ikincisi, yeməyi yedikdən sonra barmaqları yalamaq. Hər ikisi yemək ədəbidir. Bunun hikməti digər hədisdə açıq aydın bildirilir. Həmin hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur. Biriniz yemək yedikdən sonra barmaqlarını yalasın. Çünki o, bərəkətin, yeməyin harasında olduğunu bilmir. Hədisi Müslim rəvayət edib. Digər hədisdə İbn Abbas radiyallahu anh rəvayət etmişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Biriniz yemək yedikdə əlini yalamayınca və ya əhli əyalına yalatdırmayınca onu heç nəyə silməsin. Bu hədisi də Buxari rəvayət edir. Demək, yeməyi tam şəkildə yemək lazımdır ki, yeməyin bərəkətinə nail olasan. Bu xüsusda varid olmuş hədislərə nəzər salsaq görərik ki, bərəkət yeməyin istənilən yerində ola bilər. Ola bilər ki, yediyi tikədə olsun, yaxud barmaqlarda qalmış olsun, yaxud qabın dibində qalmış olsun, yaxud da yerə düşən tikədə olsun. Peyğəmbər sallallahu aleyhi və səlləm müsəlmanlara yeməyin bir tikəsini belə şeytana buraxmamağı buyurmuşdu. Sizdən birinizin loxması əlindən yerə düşərsə, onu götürüb təmizləyib yesin və onu şeytana buraxmasın. Həmçinin yemək qabını dibinə kimi sivirsin. Belə ki, bərəkət yeməyinizin harasında olduğu bilinmir. Hədisi İbn Hibban öz səhih əzəlində rəvayət edir. Şeyx Albani də onun səhih olduğunu deyib. Bu hədislərdən belə nəticə çıxır ki, Peyğəmbər sallallahu aleyhi və sələmin sünnəsinə riayət etməklə bu həyatda hər növ bərəkətə nail olmaq olar. Çünki onun sünnəsi başdan ayağa da bərəkətdən ibarətdir. 138-ci hədis. Ənəs radiyallahu anh demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləm yeməyi yedikdən sonra 3 barmağını yalayardı. Bu hədisi Müslim, Abu Davud və Tirmizi rəvayət etmişdir. 139-cu hədis. Abu Cuhayfə radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. O ki qaldı mənə, mən söykənmiş halda yemək yemirəm. 132-ci hədisdə qeyd etdik ki, bu səhih hədisdir. Bu xüsusda İbn Qayyim rahimehullah demişdir. Söykənməyin 3 növü vardır. Birincisi, sağ və ya sol tərəfə dirsəklənmək. İkincisi, ayaqları uzadıb bir-birinin üstünə aşırtmaq, rahat oturmaq. Üçüncüsü, İki əldən birinə söykənib digəri ilə yemək. Bunların hər üçü sünnəyə ziddir. Yəni, bu üç vəziyyətdə yemək sünnəyə ziddir. İmam Nəxai demişdir. Sahabələr və onlardan sonra gələnlər
dirsəkləndikləri halda yemək yeməzdilər. 140-cı hədis. Daha doğrusu, sadəcə isnad. Muhammed ibn Bəşyar bizə belə rəvayət etmişdir. Abdurrahman ibn Mehdi bizə belə rəvayət etmişdir. Süfyan bizə Ali ibn Əqmardan bu hədisin bənzərini rəvayət etmişdir. 141-ci hədis. Ka'b ibn Malik radiyallahu anh demişdir. Rasulullah sallallahu aleyhi ve sellem yeməyi 3 barmağı ilə yer və yeməkdən sonra bu barmaqlarını yalayardı. 138-ci hədisdə və ondan əvvəlki hədislərdə bunun haqqında danışmışıq. Ka'b ibn Malik ibn Abu Ka'b Amr el-Ənsari el-Xazrəci radiyallahu anh Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabəsi onun şairi və ağac altında ona bəyət edənlərdən olmuşdur. Tövbəsi qəbul olunmuş 3 nəfərdən biridir. Və bu fəslin sonuncu hədisi 142-ci hədis Ənəs ibn Malik radiyallahu anh demişdir. Bir dəfə Peyğəmbər sallallahu aleyhi ve selləmə xurma gətirdilər. Mən onun ac olduğundan ombası üstə narahat şəkildə oturub bu xurmalardan yediyini gördüm. Hədisə Müslim, Abu Davud, Nəsai və Əhməd rəvayət etmişdir. Subhanakallahumma və bihamdika əşhədu ən lə iləhə illə əntə əstəğfiruka və ətubu iləyk.